İmtihan verir, kəsilirsən. İmtihan verir, kəsilirsən. İmtihan verir, kəsilirsən. Yaxşı, nə edir? Xəstələndin, qızdırma tutursa, təbii də burada məsələn küləkdə oturmuşsan, soyuq dəydi sənə. Xəstələndin, mənim mələklərim, günahlarını silin. İmtihanlarla eləyənmədi də gördü biz düzəlmək istəmirik. Deyik, günahlarını silin. İlahi, nə olub axı günahını silə? Təbii şeydir, dünyada xəstələnər adam. Xəstəliyə görə günah niyə silin? Axı, bu dünyaya mən göndərmişəm onu. Bundan olsaydı, elə cənnətdə istəyərdi yaşasın. Mən göndərmişəm xəstəliyi olan dünyaya, ev yoxdur. O saat sual yaranır ki, bəs niyə cənnətdə yaratmadı? Cavabın qısa belə verim ki, cənnətdə yaransaydıq, ixtiyarsız olacaq mələk kimi. Allah istəyir, biz mələkdən yüksək olaq seçimlə gedək ora, ona görə. Bura göndərməyə də rəhmətdir. Hər işi rəhmətdir.